zehrim lepelenir. Her seher sularına nur çilenir. Bak nece göy zehrim lepelenir. Her seher sularına nur çilenir. Büyük azametli şehir, güneşli kudretli şehir, sen şehirler güzelisin Bakı, ey cavan Bakı, mehriban Bakı. Öten asrın 60. illerinin sonu, 70. illerinin evvellerinde sözlü nəğməli Bakıda yeni bir yaradıcılıq mühəsirdir. Bu mehin həyəcanı ilə sahillərə çırpılan dalğaların pıçıltısına köklənmiş nəğmələr insanların ruhuna, həyatına yeni bir səssədə, yeni bir avaz gətirirdi. Həmin illəri bəzən haqlı olaraq Azərbaycan mədəniyyətinin incəsənətinin intibah dövrü də adlandırılır. Əllinci illərin sonu, 60-cı illərin əvvəllərində Xruşov mülayimləşməsinin təsiri ilə incəsənətdə, ədəbiyyatda gedən dəyişikliklər bütün SSR-də olduğu kimi Azərbaycan musiqisinin inkişafına da böyük təkan vermişdi. 60-70-ci illərdə Azərbaycan estradasında milli musiqi adları ilə caz ritimlərinin sintezindən yaranmış dinamik musiqi kompozisiyaları və mahnılar geniş yayılmağa başlamışdı. O illərin şəhər həyatının artan ritminin estrada mahnılarına hopması, onilliklərlə musiqimizdə əsas rol oynayan mülayim, sakit lirikanı arxa plana keçirməyə başlamışdı. Azərbaycan musiqisində bu sərbəstliyin, bu yüksəlişin əsas səbəblərindən biri Üzeyir Hacıbəyov ənənələrinin davamçısı olan milli ruhlu bəstəkarlar və musiqiçilər nəslinin yetişməsi idisə, digər səbəb isə bütün bunları dəyərləndirən və layiqi qiymətini verən rəhbərin olması idi. 1969-cu il iyulun 14-dən Respublikaya rəhbərlik edən Heydər Əliyev bir xalqı digərlərindən fərqləndirən əsas cəhətlərdən birinin də məhz həmin xalqın özünə məxsus incəsənət sahələrinin olmasını çox gözəl bilirdi. O, Azərbaycan musiqi mədəniyyətinin görkəmli simalarının, dünya şöhrətli bəstəkarların, istedadlı xanəndələrin sənətinə yüksək qiymət verir, onların fəaliyyətinin beynəlxalq arenaya çıxarılmasına böyük diqqət yetirirdi. Dünya ölkələrinin tamaşaçıları şərq musiqisinin bir parçası olmasına baxmayaraq daha fərqli, daha peşəkar, dünya musiqi mədəniyyətinin ən gözəl xüsusiyyətlərini özündə birləşdirən Azərbaycan musiqisi qarşısında sihirlənirdilər. Məhz 70-ci illərdə, bəşəriyyətin kosmik eraya qədəm qoyduğu bir zamanda, insanların intellektual səviyyəsinin yüksəldiyi bir dövrdə, bütün incəsənət sahələri kimi musiqi də, onun bir parçası olan mahnı janrı da müasirliyi, müasir düşüncəni və zövqü əksir etdirən daha ifadəli vasitələr axtarışına çıxmışdı. Bu dövrdə yaranan mahnıların əksəriyyəti artıq insan münasibətlərinin mənası barədə düşünməyə çağırır, məhəbbət, dostluq və sədaqət haqqında mahnıların məna yükü isə yüksək etik və estetik məna daşımağa başlayırdı. Dövrün tələblərinə cavab verəcək yeni musiqinin, yeni mahnıların yaranması üçün isə yeni musiqi kollektivlərinə, ifaçılara ehtiyac var idi. Azərbaycanın bu barədə bəxti gətirmişdi. Həmin dövrdə həm klassik, həm xalq, həm də caz musiqisi sahəsində kifayət qədər püxtələşmiş musiqiçilər, vokalçılar var idi. Azərbaycan estrada musiqisinin simasını da məhz onlar müəyyən edirdi. Həmin illərdə musiqimizdə mahnı janrı Üzeyir Hacıbəyovdan sonra gələn bəstəkarlar nəslinin Qara Qarayev, Fikrət Əmirov, Səid Rüstəmov, Cahangir Cahangirov, Niyazi, Rauf Hacıyev, Tofiq Quliyev və başqalarının yaradıcılıq axtarışları ilə inkişaf edirdi. Azərbaycan xalq musiqisi ənənələrindən, klassik və caz musiqisindən qidalanaraq yaradılmış mahnılar Azərbaycan mədəniyyətinin bir parçası olmaqla bərabər həm də musiqimizə yeni ruh, yeni nəfəs gətirirdi.
Azerbaycan estrada musiqisindən, xüsusilə də estrada mahnılarından danışarkən, Tofiq Quliyevin bu janrda mahnı yaradıcılığı üzərində xüsusi dayanmaq lazımdır. Böyük bəstəkarın yüngül janr adlandırılan mahnını əsl sənət nümunəsi səviyyəsinə qaldırması, estrada mahnılarımızın özünə məxsus cizgilərini müəyyən eləməklə sonraki nəsil bəstəkarlar üçün bir məktəb oldu. Elə bu səbəbdəndir ki, ilk estrada simfonik orkestrinin yaradıcılarından olan Tofiq Əhmədov daha çox bəstəkar Tofiq Quliyevlə yaradıcılıq əlaqələri saxlayırdı. Onun məsləhət və tövsiyələrini dinləyir, hər bir fikrinə ciddiyyətlə yanaşırdı. Simfonik orkestrin repertuarında Tofiq Quliyevin yazdığı piyeslər və bəstələdiyi nəğmələr əsas yer tuturdu. 70-ci, 80-ci illər bəstəkarlarının əksəriyyəti lirik ifadənin imkanlarını artırmaq məqsədi ilə estrada mahnıları ilə kamera, vokal musiqisinin sintezindən geniş istifadə edirdilər. Burada bəstəkar Emin Sabitoğlu'nun adını xüsusilə qeyd eləmək lazımdır. Onun mahnılarının təlqin edici gücü qeyri-adi gözəlliyi ilə seçilən melodiyalarındaydı. Yeri gəlmişkən, 1980-ci ildə burada Azərbaycan Dövlət Filarmoniyasında maraqlı bir tədbir keçirildi. Filarmoniyanın keçirdiyi yeni tədbirlərdən biri də tamaşaçılar qarşısında yaradıcılıq hesabatlarıdır. Bu günlərdə burada bəstəkar Emin Sabitoğlu'nun mahnıları gecəsi keçirilmiş, tanınmış müğənnilərimiz bəstəkarın təzə mahnılarını ifa etmişlər. Yetmişinci, səksəninci illərdə Azərbaycan paytaxtında bu cür tədbirlərin keçirilməsi artıq ənənə halını almışdı. Respublika rəhbəri Heydər Əliyevin mədəniyyətin və incəsənətin inkişafına göstərdiyi böyük diqqət və qayğı estrada musiqisinin inkişafına da münbit şərait yaratmışdı. Müntəzəm olaraq Azərbaycan incəsənət nümayəndələrini qəbul edən Respublika rəhbəri onlarla yaradıcılıq planları, qarşılaşdıqları çətinliklərlə bağlı səmimi söhbətlər aparırdı. Belə görüşlərdən birində Maestro Niyazi əhalinin, xüsusən də ziyalı təbəqənin simfonik musiqiyə soyuq münasibətindən, orkestrin konsertləri zamanı zalda tamaşaçının az olmasından diləkləndi və Respublika rəhbəri elə ordaca göstəriş verdi. Onun təşəbbüsü ilə hər ay hökumət və partiya fəalları üçün simfonik konsertlər təşkil edilməyə başladı. Heydər Əliyev özü də şəxsi nümunə göstərərək bu konsertlərin daimi tamaşaçılarından idi. Azərbaycanın əksər rayonlarında, müxtəlif müəssisələrdə və hərbi hissələrdə çıxış eləyən simfonik orkestrin konsertlərinin proqramları da rəngarəng idi. Burada həm dünya klassikası, həm müasir, həm də orkestr üçün işlənmiş Azərbaycan xalq musiqisi ifa olunurdu. Sumqayıtda keçirilmiş filarmoniya günlərinə ən böyük musiqi kollektivlərindən biri Respublika Dövlət Simfonik Orkestri gəlmişdi. SSR xalq artisti Niyazinin dirijorluğu ilə orkestrin verdiyi konsertlərə Sumqayıt Kimya Zavodunun fəhlələri birbaşa iş üstündə, fasilə zamanı qulaq asırdılar. Gənclik şəhərində keçirilmiş bu maraqlı musiqi bayramından yadigar olaraq orkestrə zavodun emblemi bağışlanmışdır. 1975-ci il noyabrın 20-sində Azərbaycan musiqi mədəniyyəti tarixində əlamətdar bir hadisə baş verdi. Müasir musiqimizin banisi Dahi Üzeyir bəy Hacıbəyevun 90 illiyi keçmiş Sovet İttifaqı miqyasında böyük təntənə ilə qeyd edildi. Üzeyir Hacıbəyevun anadan olmasının 90 illik yübileyi münasibəti ilə Bakıda bəstəkarın ev muzeyi açıldı. Müzik
Buradaki her eksponat profesyonel musikimizin banisi Üzeyir Hacıbeyev'in hayat ve yaratıcılık yolundan haber verir. Bakı'da Azerbaycan Devlet Konservatoriyası'nda ve Opera ve Balet Tiyatrı'nın binasında geçirilen yübiley tedbirleri bir neçe gün sonra Moskva'da İttifaklar Evi'nin stonlu salonunda devam ettirildi. Bu esil bayram olmakla beraber hem de profesyonel musikimizin ittifak miqyasında təsdiqiydi. Elə həmin günlərdə Maestro Niyazi çox gözəl bir təşəbbüslə çıxış elədi. Azərbaycan peşəkar musiqisinin baniləri Üzeyir Hacıbəyov və Müslüm Maqamayevin anadan olduqları gün 18 sentyabr Milli Musiqi Günü kimi qeyd olunsun. Üzeyir Hacıbəyovun həyatı Azərbaycan operası və operettasının Azərbaycan bəstəkarlıq məktəbinin səlnaməsidir. Ürəkləri incə lirizmi ilə riqqətə gətirən mübariz və nikbin ruhlu Üzeyir musiqisi bugün necə də təravətlə səslənir. Əzəmətli konsert salonlarında Azərbaycanın görkəmli bəstəkarlarının səhnə əsərlərinin tamaşaya qoyulması, simfonik və kamera musiqisinin uğurla səsləndirilməsi sayəsində Azərbaycan musiqisi təkcə SSR-də deyil, bütün dünyada tanındı. Azərbaycanın musiqi mədəniyyətini dünyada layiqincə təmsil edən bəstəkarlarımızın, ifaçılarımızın yüksək səviyyədə keçirilən yubileyləri, yaradıcılıq gecələri Respublikamızın həyatında əsl mədəniyyət bayramına çevrilmişdi. Bütün bu tədbirlərin hamısı hər bir istedadlı incəsənət xadimini Azərbaycanın milli sərvəti sayan Heydər Əliyevin təşəbbüsü ilə baş tuturdu. Məhz Respublika rəhbərinin təqdimatı ilə neçə-neçə bəstəkar və ifaçı SSR-i xalq artisti fəxri adına layiq görüldü. SSR-nin ən yüksək orden və medalları ilə təltif olundular. 1978-ci il fevral ayının 3-də SSR-i Ali Sovet Rəyasət Heyətinin fərmanı ilə Qara Qarayev, 1982-ci il noyabr ayının 19-unda Fikrət Əmirov sosialist əməyə qəhrəmanı adına layiq görüldülər. ...1982-ci ilin avqustunda Maestro Niyazinin 70 illiyi və yaradıcılıq fəaliyyətinin 50 illiyi Azərbaycan simfonik musiqi tarixində iki qat bayram oldu. Həmin gün həm də Maestronun bütün həyat və yaradıcılığını həsr elədiyi Azərbaycan Dövlət Simfonik Orkestrinin 60 illiyi böyük təntənə ilə qeyd olunurdu. Bu yübileylər münasibəti ilə Maestro Niyazi sosialist əməyə qəhrəmanı adına layiq görüldü. Orkestr ifaçılarının böyük bir qrupu isə Azərbaycan Respublikası Ali Sovet Rəyasət Heyətinin fərmanları və fəxri adlarla təltif olundular. Ötən əsrin 70-ci illəri musiqi tariximizə həm də milli mənəvi sərvətimiz olan musiqi folklorumuzun yaşaması və zənginləşməsi, xalq musiqisi adlarında, milli çalarlar üzərində yeni-yeni bəstəkar əsərlərinin yaranması, eləcə də yeni ifaçılar nəslinin yetişməsi dövrü kimi düşdü. Xalq çalğı alətləri ansambllarının repertuarını gözəl nəğmələrlə zənginləşdirən Ələkbər Tağıyev, Nəriman Məmmədov, İbrahim Topçubaşov, Bəhram Nəsibov, Ramiz Mirişli, Oktay Kazımi, Emin Sabitoğlu, Elza İbrahimova kimi yeni bəstəkarlar nəsli yetişmişdi. 20-ci əsrdə bütün keçən əsrlərin nailiyyətlərindən istifadə edərək Azərbaycanın istedadlı şəxsləri, insanları daha da böyük, daha da dəyərli əsərlər yaratmış, daha da dəyərli incəsənət nümunələri meydana çıxartmışlar. Bizim tariximizi zənginləşdirmişlər, bizim elmimizi, mədəniyyətimizi zənginləşdirmişlər. 20-ci əsrin ikinci yarısı isə bu baxımdan daha da məhsuldar olmuşdur. Və bugün Azərbaycan müstəqil devlet olaraq bütün dünyaya tarix boyu xalqımız tərəfindən yaratdığı əsərləri əldə etdiyi nailiyyətləri nümayiş etdirir və bununla da xalqımızın
ne kadar dünya halkları içerisinde büyük halk olduğunu, istedadlı halk olduğunu sübut edir. Ümumiyyətlə bu dahi şəxsiyyətin Azərbaycan dilinə, mədəniyyətinə, incəsənətinə sevgisi haqqında danışanda vaxt, zaman məfhumu öz mənasını itirir. Çünki bu insanın ruhundan, mənəvi dünyasından qaynaqlanan bir duyğudur ki, tarixi xronologiya heç nəyə yaramır. Bu barədə yalnız hisslər danışa bilər. Azərbaycan Respublikasının prezidenti Zahariyəli Heydər Əliyev. O, musiqini ilahi sözün insan təfəkkürünə təsiri üçün istifadə olunan ən böyük neymət kimi dəyərləndirirdi. Onun fikrincə, musiqi insana yalnız görməyi öyrətmir, eyni zamanda gördüyünü dərk eləməyi öyrədir. İştirak elədiyi konsertlərdə istər simfonik musiqi olsun, istər xalq musiqisi, istərsə də bəstəkar mahnıları. Hər dəfə bir ecazkar səsin kəməndinə dolanıb, bircə özünü görür, öz daxili aləmi ilə baş-başa qalırdı. Sən, əz qardaşım, fəxr edə bilərsən ki, sən şərəfli bir ömür yaşamısan, böyük işlər görmüsən, xalqına sədaqətlə xidmət etmisən və xalqın üçün gözəl əsərlər yaratmısan. Ona görə biz hamımız sənə minnətdarıq, sənə təşəkkür edirik, sənin yarattığın eserlere göre, senin bizim halkımıza bahşettiğin güzel mahnılara göre, senin musikine göre, senin bestekarlığına göre, senin teşkilatçılığına göre, senin Azerbaycan'ın içtimai hayatında daima faal iştirak ettiğine göre, sen büyük işler görmüşsün ve bugünkü bu merasim senin için belki de azdır. Sən bundan da böyük şöhrətə və hörmətə layıqsın. Biz bu dünyadan hamımız gedəcəyik. Ancaq mahnı musiki yaşayacaq. Tofiq Quliyevin mahnıları musiki daim yaşayacaqdır. Eşk olsun musikiyə. Eşk olsun İnce sənətə, yaşasın Tofiq Quliyev. Etiraf eləyək ki, kövrək notlarla dolu bu çıxışı dinləyərkən, hardansa yaddaşımızın dərinliklərindən bir nəğmə qaydiyi bizə çıxır və xatirələrimizi daha da aydınlaşdıran bir obraza çevrilir. Sen nece kalın,
ben şahsen Raşit Beybitov'u 1943. yılda 2. Dünya Muharebesi'nin o ağır devrinde Bakı'da zabitler evinde ilk defa dinledim. Ondan sonra o andan ben Raşit Behbudov'un sanatına, onun sesine vurgunam. Ve bütün öten iller onun mahnıları, onun ifa ettiği güzel rollar, onun güzel sesi beni hemşe ihran edildi. Bu kelimeler Heydar Aliyev'in Reşit Behbudov yaracılığına olan böyük hürmetinin ifadesiydi. Bu sözlerin arkasında dayanan böyük sevgini anlamak için ise Ulu Önder'in bazen dost meclislerinde böyük sənətkarın repertuarından bazı mahnıları necə böyük şövqle zümzümə elədiyini hatırlamak kifayet ediyor. Küçelere susamışam, küçelere susamışam, yar gelende toz olmasın, yar gelende toz olmasın, ele gelsin, ele geçsin, ele gelsin, ele geçsin, aramızda söz olmasın, aramızda söz olmasın. Bu nəğmə sadəcə zümzümə deyil, həm də Ulu Öndərin böyük ürəyinin, incə ruhunun canlı səsidir. Bu nəğmədə ilk məhəbbətin şirinliyindən, ayrılıq acısından tutmuş vətən sevgisinə qədər həyatda yaşadığı bütün hisslər öz əksini tapıb. Bu nəğmə öz xalqına, onun mədəniyyətinə sevgi dolu böyük bir qəlbdə yuva salmış neşə-neşə nəğmədən biridir. Onu da deyim ki, bu cür möhtəşəm melodiyaların yaranması Respublikada gedən yüksək sürətli iqtisadi inkişafla, milli ruhun dirçəlişi ilə bağlıydı. Sovet imperiyasının tərkibində olmasına baxmayaraq, bu nəğmələrdə təqdim olunan Azərbaycan öz keçmişinə söykənərək müasir olmaqda çətinliyi çəkməyən, şərqi və qərbi özündə ahəngdarcasına birləşdirən gözəl bir ölkədir. Xalqımızın dövlətçilik tarixinin Heydər Əliyev dövrü, musiqimizin Qara Qarayev, Fikrət Əmirov, Niyazi, Tofiq Quliyev, Rəşid Behbudov dövrüdür. Bu dövr musiqi mədəniyyətimizi dünyada layiqincə təmsil edən onlarla bəstəkarlarımızın, müğənnilərimizin dövrü ilə zamanca əkizdir. Bu həmin dövrdür ki, Heydər Əliyevin ictimai-siyasi ideyalarının əks-sədası ilə birgə xalqın sevimli müğənnisi Zeynəb Xanlarovanın Dünyanın Xoşbəxti Mənəm Dünyada kimi sərhədlər aşan nəğmələri yayılırdı hər yerə. Bu nəğməni Heydər Əliyev öz qəlbinin səsi kimi dinləyirdi. O bu nəğmədə özünün milli kimliyini tapır, xalqın böyük mədəniyyətinin bir parçasını görürdü. Gətir ölkələri nəğməm dünyada, dünyanın xoşbəxti mənəm dünyada.
sərhəd görmüşəm, küləklər səsimi hər yana yayır. Hər ildə obada hürmət görmüşəm, görüşlər vidalar unudulmayır. Hər ildə obada hürmət görmüşəm, görüşlər vidalar unudulmayır. Gəzir ölkələri, mən dünyada, dünyanın xoşbəxti mənəm dünyada. Gəzir ölkələri, mən dünyada, dünyanın xoşbəxti mənəm dünyada. Çox gözəl konsert oldu bu günlər, çox gözəl. Həmişə yaxşı olur, bir-birindən yaxşı olur. Amma hər dəfə də o birisindən yaxşı olur. Çox... Bir dəqiqə icazə verərsiniz. Bu mənim tələbəmdir. Çox gözəl oxudum, çox keçən dəfə də gördüm. Çox gözəl səsi var, gözəl də oxuyur. Bir də üzüm sizin. Çox yaxşı günlər. Yerdə mən həmişə yaxşı olacağam. Bilirəm də Süleyman Rüstəminin sözlərindən sən həmişə gözəl oxuyursan. Mən də o qədər onun şeirləri var ki, dedim çaşaram, bilmərəm hansı qəzəli oxuyum. Belə... Yox, çaşmadın. Allah sizə can sağlığı versin. Biz çaşmadın, sizdən ilham alığı, bütün sənət adamları, hamısı inanın siz orada olanda, səsi olanda, olmayanda istəyir oxusunlar. Çox gözəl oxudun, çox sağ olun. Çox razıyam səndən. Sağ olun. Dırsan da. Məliyyəm. Üstəd aldı yoxda. Mələkə. Yaxşı müğənnilərim, çox gözəl. Bunun xüsusi bir üslubu var da. Mələkə. Orkestr var. Mələkə üslubu var. Özü mahnıları özü yazır. Özü musiqisini özü yazır, mahnıları özü yazır. Amma nə yazırsan yaz, nə oxursan oxu. Dünya sənin, dünya mənim. Dəyişirməm. Dəyişirməm. O şedevrdir abi. Dünya senin, dünya benim, dünya heç kim. Sözler de güzel sözlerdi ama musikin de sen güzel yazmışsın. İnsan ruhunun bütün ağrı ve istirabı, kədər ve niskili, sevinç ve məyusluğu məhz musiqinin füsünkar sədaları altında dilə gəlir. Başqa insanların xatirə ve yaddaşlarında əbədiləşir. Sözün güçsüzləşdiyi zaman musiqi önə çıxır. Bir möcüzə başqa bir möcüzə ilə əvəz olur. Heydər Əliyev hər bir istedadlı incəsənət xadimini Azərbaycanın milli sərvəti sayırdı. Azərbaycan mədəniyyətinin, incəsənətinin inkişafında xidmətləri olan böyük sənətkarlara vaxtında və yerində dəyər verməyi bacarırdı. Azərbaycanda klassik musiqi və opera janrının inkişafında özünə məxsus dəstxətdə olan Fidan və Xuraman Qasımova bacıları da özlərinin sənət və həyat yollarında həmişə Heydər Əliyevin diqqət və qayğısını hiss eləyiblər.
25 il ərzində Fidan xanım və Roman xanım Azərbaycanın musiqi sənətinin opera musiqisinin klassik musiqi sənətinin tarixinə böyük, gözəl, qızıl səhifələr yazmışlar. Xalqla ünsiyyətdə sadəliyi, səmimiliyi və mehribanlığı ilə o, hələ 70-ci illərdə əlçatmaz rəhbər stereotipini darmadağın eləmişdi. Onun üçün fitri istedada malik hər bir vətəndaş, incəsənət xadimi, şair, yazıçı, rəssam, bəstəkar, alim, Azərbaycanın milli sərvəti idi. O, bu sərvətin qorunmasında, dəyərləndirilməsində əsl övlad fədakarlığı göstərirdi. Məhz bu münasibət musiqi xadimləri ilə Heydər Əliyevin səmimi dostluğunu sarsılmaz edən əsas sütunlar idi. Can sağlığı. Mən də sizə can sağlığı. Bundan sonra yaxşı oxuyasan, sənin bir dənə mahnı var, o hansın ki, həmişə oxuyursan. Ömür deyil, qocalmış, həm deyil, yaşayla. Bir iki kəlmə ondan deyə bilərsən. Deyim ben. Elə iki kəlmə. Səhərdəyəm, səhərimi vurmamışam başa, hələ. Səhərdəyəm, səhərimi vurmamışam başa, hələ. Arzularım əməllər taxılmayıb daşa, hələ. Arzularım əməllər taxılmayıb daşa, hələ. İllər yola salmışam, mahnı qoşub saçamışam. Ömür deyil, qocamışam, ürək deyil, yaşa, hələ. Ömür deyil, qocamışam, ürək deyil, yaşa, hələ. Ömür deyil, qocamışam, ürək deyil, yaşa, hələ. Azərbaycan elminin, mədəniyyətinin, ədəbiyyatının, incəsənətinin inkişafında xidməti olan hər kəs daim onun diqqət mərkəzində olub. Heydər Əliyev bu insanların xalqın mənəvi dünyasının açılmasında, intibahında nə dərəcədə əhəmiyyətli rol oynadığını gözəl bilirdi. Bu səbəbdən idi ki, Azərbaycanın görkəmli incəsənət xadimləri sevincli və kədərli anlarında həmişə onu öz yanlarında görür, onun qayğısını hiss eləyirdilər. Mən gəlmişəm səni bir təbrik eləyən bayram münasibəti ilə. Bir də ki, səni 80 yaşın tamam olanda İstiqlal ordeni ilə mən təltif eləmişəm. O, Azərbaycanın ən yüksək ordenidir. Mən bu günləri saat 2-də bu ordenləri təqdim etdim. Ancaq mənə dedilər ki, Tofiq belə də, Balinçadadır. Dedim, indi bu onlara təqdim etmişəm, ona etməsəm olmaz. Ona görə oradan onları təqdim edəndən sonra gəlmişəm bura, sənin yana. Birinci səndən bir hal-əhval soruşum ki, nə var, nə yox. Niyə sən belə bizlə zarafat edirsən, olmaz. Səndən danışmışır ki, möhkəm olmaq lazımdır. İkinci də həmən İstiqlal ordenini sənə təqdim eləmək istəyirəm. Müstəqil Azərbaycanın ilk ən yüksək ordeni. Tərpəş mi? Yox, olmaz da. Yox, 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 mən sənə deyirəm, olar. Mən sənə deyirəm, bax görürsən, ordendir. İstiqlal. Hələ, hələ. Hə, nizamiyyəsiniz. Bunu mən aşağı biraz daldır. Aha, belə. Ya. Görürsən, bax, belə tutursun. Sənə şişmə geçirir. Sonra, burada sən döşünə takmaq üçün o, orada boynu azarsan, bu döşünə takmaq üçündür. Hə, bunu da sənə verirəm. Bu da sənin ordenin knişkasıdır. Bunu da mən sənə təqdim edeyim. Öldür əli. Qoy bir durum. Ya, durmazsan olmaz. Və sənin də çox vaxtını almaq istəmirəm. Burada çünki bir belə adamdır. Bunlar gəlb nəfəsinlə buranı xarab eləyərlər. Sən gərək burada sağlam mühitdə olasan, bunu qoyuram bura. Mən sənə can sağlığı arz edirəm. Tezliklə duracaqsan ayağa. Sağ salamat, yenə də mahnılar yazacaqsan, əsərlər yazacaqsan və səndən yenə də
merasimlerde görüşeceğiz. İnşallah. Sağ ol. Ölkənin xalqın həyatında baş verən hər bir yenilik Heydər Əliyev üçün bir bayram idi. Belə anlarda sənət adamları onun yolunu səbirsizliklə gözləyirdilər. Bilirdilər ki, o imkan tapan kimi mütləq onların görüşünə gələcək. Çok güzel çıkmış herhalde, çok güzel. Ümumiyyətcə bu Rəşidin xatirəsini dünkü gecə ona layiq bir xatirə gecəsidir. Deyirəm ki, bunu bir müddətdir hazırlayırdınız. Bravo, bravo, bravo. Sözün beyinə hopdura bilmədiyini musiqi ruha təhtəl şuura həkk eləyir. Sözün bacarmadığını musiqi bacarır. Əsl sənətkara məxsus gerçək musiqi insan hislərinə sonsuz həyat və əbədiyyət qazandırır. Xalqın milli duyğularını, his və həyəcanını, not və səsin vəhdəti halında təsvir edən heç bir gözəl sənət əsəri Ulu Öndərin diqqətindən kənarda qala bilməzdi. Heydər Əliyev Müslüm Maqamayevi musiqi sənətinin canlı əfsanəsi adlandırır və onu babası Müslüm Maqamayevin Azərbaycanda təməlini qoyduğu ənənələrin layiqli davamçısı hesab edirdi. Heydər Əliyev gözəl bilirdi ki, Azərbaycan Xəzər dənizi ilə tanındığı qədər Müslümü ilə də fəxr edə bilər. Эдар Алиевич, нам, в общем-то, нет нужды говорить о любви к вам, потому что я не писал симфонии, в вашу честь, но одну песню я написал, в свое время вы ее не приняли во времена советской власти. Сейчас недавно подтвердили, что вы посвящение принимаете, да? Багару Ивду. Поэтому я только хочу сказать, вот все, что в этой песне я тогда выражал, а сейчас мы поем вместе с Тамарой, так что... Уже любовь удвоилась. Азербайджан. Да, Азербайджан. Поэтому я только хочу пожелать, все прекрасно знают, что культура, искусство в Азербайджане с вами процветает. И поэтому мы хотим, чтобы вы были еще долго президентом. Здоровья вам, счастья, энергии. Будьте здоровы. Песня «Азербайджан», которую написал Мюслим Магомаев, музыку, а слова Наби Хазри. Это было в 70-х годах. Он вручил мне ноту и сказал, что эта песня посвящается вам. Тогда я не хотел, чтобы это получило огласку. Эту ноту с его дарственной надписью, посвящением я взял домой. И у меня дома... Ну, это нота, это посвящение со мной, моими книгами и другими бумагами побывала в Москве, возвратилась сюда, в Баку. А сейчас, теперь же, когда прошло время, я тоже не возражаю, что он огласил, что эта песня была посвящена мне. Я благодарю за это, спасибо. Kardeşlik dünyası san.
anamın anasısa Azerbaycan. Ömrümün menasısa Azerbaycan. Kardeşlik dünyasısa Azerbaycan. Anamın anasısa Azerbaycan. Duymak, sevmek, grup yaratmak arzusu. Bu aslında yaşamak yangısıdır. Onun tükenmez arzuları bu yangının ışığında tezahür edilir. İnsan hayatının özülü, özeyi elə bu isteklerde yaşayır. Bu isteklerden kalplerde nəğmeler yaranır. Sözün ifade edilə bilmediğini öz sədaları ilə bir qəlbdən başqa qəlbə köçürür. Hər bir xalqın taleyinə etibar elədiyi dahi şəxsiyyətlər həm də onun tarixi köklərini, ənənələrini, genetik yaddaşını və mənəvi potensialını ifadə edir. Belə tarixi şəxsiyyətlərin layiqli davamçılarının yetişməsi isə bunun təsadüfü deyil, xalqın daxili potensialının zənginliyi və tükənməzliyinin ifadəsi kimi meydana çıxır. Bülbül də bilməlidir. Xalqımız da bilməlidir. Bizim üçün əziz olan Qarabağ torpağı, Şuşa qalası işğaldan azad olacaq. Bülbül diyarı, müstəqil Azərbaycanın çiçəklənən bir cuşəsi olacaq. Və gələcək nəsillər məhz Qarabağda, Şuşada Bülbülün heykəlini qoyacaq, Üzeyir Hacıbəyevin heykəlini yenidən qoyacaq və Şuşa, Qarabağ, Azərbaycanın gözəl cuşəsi kimi müstəqil Azərbaycanda yaşayacaqdır. 44 günlük vətən müharibəsindən sonra Azərbaycan milli musiqisinin beşiği olan Qarabağın, onun tacı olan Şuşanın öz azadlığına qovuşmasından sonra neçə illərdir ki, hər bir avazına, zəngüləsinə həsrət, kədər çalarları hopmuş nəğmələrimiz, musiqimiz yenidən dirçəldi. İnsanın qəlbini qürurla dolduran ilahi bir əzəmətlə səslənməyə başladı. Heydər Əliyev ruhən yaradıcı bir şəxsiyyətidir. O, Azərbaycan ədəbiyyatının, mədəniyyətinin, incəsənətinin hər bir sahəsində dərinliklərinə qədər nüfuz eləmək, onu təhlil eləmək və dəyərləndirmək qabiliyyətinə malikidir. Bu xüsusiyyətlər əslində ulu öndərin ruhuna hakim kəsilmiş ilahi bir sevgidən qaynaqlanır. Böyük Azərbaycan sevgisindən. Oh.